Kardeş salam verin. Geldin. Ha heç sağ ol. Sağ ol. Salam verin, geldin verin. Aa, Nərbara, nə olub, ha? Tələm tələsi bizi niyə çağırmısan, ha? Aa, elə gəldik ki, yadımızdan çıxdı, maşına benzin də vurmadıq. Kəndin o tayından benzin qutardı, Nazənin başını bura kimi itəliyib. Mən sürmüşəm, ha? Nə olub, deyin də. Milisi zəng elədi, dedi ki, durun, gəlin. Bax, gəlmişik. Başımı da xına qoyurdum. Yarımçıq durub gəlmişəm. İndi başımın bir tərəfində xına var, bir tərəfində yox. Ona görə də başımı şapa takmışam. Qızım, de görüm nə olur. Ay ata, mən dünən turnikdən sallananda gördüm ki... Ay qızım, turnikdən sallananda nə de biraz bəridən danış da. Nə olur, aşamın var, sən danış. Deməli, ay Qədir müəllim, dünən Melisa turnikdən sallananda görüb ki... Bu nə də nə turnik, ha? Lucy, sən danış, Nərbala. Qoy, mən danışım. Bunlar danışa bilmiş. Dünənləri Şamamı həyətə turnik quraşdırmışdı. Qız oradan sallananda ay, görüb... Ay, yaxşırın, ha, kişi, ha, ürəyim partladı, turnik vaxtıdır, bəstirin, ha. Danışın, görək, bir düzəməli danışın. Qoy, əvvəldən başlayın. Mənim rəhmətliyim atam... Allah rəhmət eləsin, Allah rəhmət. Allah ölənlərini rəhmət eləsin, o danışam. Mənim rəhmətliyim atam... Allah rəhmət eləsin, Nərbala qardaş. Allah ölənlərini rəhmət eləsin, qoy danışam. Mənim rəhmətliyim atam... Allah rəhmət eləsin, Nərbala dayı. Çox sağ ol, qızım, çox sağ ol. İmkan verin, danışam. Mənim rəhmətliyim atam... Allah rəhmət eləsin, ailəri. Səni zəlin olasan, səni yarından qanyasan, imkan ver, danışam de. Bir sözlə, balanaz itib. Deyin, balanız itib de. İtib, itib gedək axtaraq da. Davay qızlar, siz gedin otelin restoranına baxın, otağına baxın. Biz də gedirik ikimiz, baseynə düşürük, baxırıq. Bəlkə bu ördək iğruşqalarını götürüb orada üzür, hə? Spayaza da. Gedin, baxaq, gedin, gedin. Axtarın, siz axtarın. Gedin, mənim şey, baseynə baxın. Yadında saxla, əgər oteldə ya da evdə tapıçkanın bir tayını itirmisənsə, deməli kravatın altına bax. Yox, əgər ərvi itirmisənsə, deməli şkafa bax. Oteldə itən kişi bir şkafdan çıxacaq da. Aslan sənin başı, nə demək istəyirsən? Demək istəyirsən, mənim oğlum gəzəyəndir, mənim oğlum orada burada şkafda gizlənəndir. Asan ağzını yundan, ha? Ay, Şamma xala, bəsirin, mənim balanazım elə şey eləməz. Bəsirində vaxt itiririk, axtaraq da. Nərbala, deyirəm, nə gözəl hovuzda. Bəqə 2 dəqiqə səbir eləyəsən, girim çimim çıxım. Deyəm də, ağzımda deyirəm, övladım itib. Çinməyin vaxtıdır, gəlir məlli. Düzdür, bu gözəllikdə mən bu mənzərəni gördüm, yaddan çıxdı. Kakras deyirəm, Nazənində gətirərəm. Kakras bu qadınlar ayrı, kişilər ayrıdır da burada. O da istirahat eləyər, çimər özü üçün. Gör, nə deyirəm, bu balanazın axırı nə oldu? Qon danışım da, imkan verirsən ki, nədir məlli? Mənim rəhmətli babamı tanıyırdım da, o Mehter idi, atabaxan idi. Bir gün dəniz qırağında atları otaranda görüb ki, suyun içindən bir dənə yekə at çıxdı, nəmlə uzunluğunda at, yanında da balası. Gəlib babamın yanına deyib, sən ölənlərin görüb bala atdan müqəyyət ol, deyib gedib girib suya. Babam da bu atı götürüb gedib həyətə, bunu salıb dama, düz 40 il. 40 il. Qaranlıq otaqda saxlayıb ki, bunun qənətləri çıxacaq. Qənət bir gün çıxar, səhər çıxar, bir gün çıxar, səhər çıxar, çıxmadı. Çıxmadı da. İndi vota-vota idi, onun qənətləri yavaş-yavaş çıxmağa başlayırdı. Balanaz gedib, mini bu ata qaçıb çıxıb gedib. Hə, güldürmə. İndi tapa bilmirəm, nə atı tapa bilirəm, nə balanaz. Nərbala, bu Koroğlunun dastanını danışmaya ayıb da bu nə də? Qanat çıxır, nənmə çıxır, qaranlıqda qanat çıxır. Balanazı 40 gün qaranlıqda saxlamadıq. Bəli. Dedik ki, bu boyu çıxar. Gözlədik, gözlədik. Boyu çıxmadı, daha da zayi çıxdı. Bildim, neyinə gedin axtaraq da 100% bunu at, meşəyə aparıb gedirməli, mən bilirəm. At aparıb? Hə. At,
aparıb aparıb da ataparan olsun. Evet, sizə nədir? Gör nədir, bu qızlara xəbər verəcək, onu axtaraq da burada nəyəcək? Gedək də mən də onu deyirəm də, gedək də xan kəndinə. Ataparıb. Xan kəndinə övladım. Ay balanaz. Balanaz. Hara girmisən ə? Çıx görə. Balanaz. O qədər balazadır ki bunu. Ay balanaz. Görənmirik, bəlkə də buralardadır. Balanazın paltarı. Vay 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 vay. Aç 100% bunu sürüyə sürüyə aparıb ya, aparıb. Oo, yazıq balam. Məşədə əccə bala kimi qalıb, yazıq balam. Oy, indi qartal elə biləcək ki, yuvadan balası düşüb, dimdiyində götürüb qaldıracaq ağacın başına. Yetəni. Şan babaca, narahat olmadı. Bu yerin deşindən də olsun, o tapacağım, narahat olmayın. Tapal, dəyən, tapal, dəyən. Dəyən. Atın sesin gelir. Gideyin ona. Balanaz. Ay balanaz. Balanaz. Ay balanaz. Hani burada da at. At burada de. Aa Nərbala. Hani balanaz. Sen bu atı deyirdin. Deryadan çıxıb ne bileyim töhlədə 40 il yatıb. Qanat çıxacaq. Bu ne o? O çıxsa çıxsa ancaq canı çıxa bilər. Niye? Hə yaxşı da buna da. Görün ne deyirəm. Hamınız yorğunsuz. Dincəlmək üçün. Gəlin sizə bir dənə gözəl bir əhvalat danışım. Gənə başladı. Qulaq asın. Deməli günlərin bir günü bir yaşlı kişi həyətində turp əkir. Hə. Turp yetişir, böyür, böyür, böyür olur nə boyda. Hə. Onu çıxardan bir. Köməyə nənəni çağırır. Hə. Nənə gəlir köməyə. Deməli kişi yapışır turpdan. Babadan yapışır nənə. Bunlar yenə dartırlar, dartırlar çıxardan bilmirlər. Nənə bu an nəvəni çağırır. Nəvə gedir, iti çağırır. İt gedir, pişiyi çağırır. Pişi də gedir siçanı çağırır. İndi təsəvvür eləyin. Təsəvvür edin. Turpdan yapışıb baba. Babadan nənə. Nənədən nəvə. Nəvədən it. İtdən pişik. Pişikdən də siçan. Bunlar dartırlar, dartırlar, turpu çıxardırlar. Pişim anam, pişim anam. Tutdu. Tutdu nə demək istədin? Nəyi tutdun? Tutmadı. Turpu? Sən nə başa düşməlisən, bu hikmətli sözləri sən hardan başa düşürsün? Bildim. Savadsız adamsan. Bildim, dedirməli. Bu turp özü nədir ki, onda hikmət ola. Turpdur da, bildiğin yumru qırmızı turp. Bu niyə elə şişirtdin ki? Qoy birim, mən danışım. Yadıma düşmüş gəl. Yenə olur, bax. Qulaq asın. Dayan, bax. Gəlir mənim, bir gün dəvi ilə doğuşan poştun qabağından keçəndə görürlər ki, qaban quyruğun qatlayıb taksi. Quyruq saxla bəssə, eyni şey, nə qədər danışarlar, Nərbala, sabadın olsun. İmkan verirsən ki, axıra kimi danışın, buyurun axıra, buyurun axıra. Bu nədir, bunun nədir? Heç əhvalat yeridir. Bəlkə də deyirəm, bu dəqiqə köstəbəylər yazıq balnazımı qoyublar, ortalığa danlayırlar. Atan olar sən bir şeylə də, gid axtar nə olar? Qızım, narahat olmayın, sən atan. Köhündə kabboy deyir, nazarın bilir, nazarın bilir. Mən bu dəqiqə onu taparam. Hə, gel. Darıxma, darıxma. Bu dəqiqə mən onu taparam. Deməli bu yolla geçsin. Gecinə gəldim, canımı çəkildi. Qarı bala, ipi at. Bunu tut, zəhmət olmaz, ha? Deyəm. Şeydim, o balaca. Görək, bu köhünə kabboy neyiniyir? Balaca qurbağanı tapım gətirin. Gəl. Heç narahat olma. Heç narahat olma. Gedir, mənim səni gözləyirəm, geri. Oba, oba, ada ha! Ay Qədir! Ha! Ay Qədir, elim yıxıldı! Qədir mi? Qəstirin, gəlirəm, qoxmayın ha! Oba! Qədiri götürüb getdi! Ay Qədir! Apardı?